müasir elmdə də sübut olunub. Bir şəxsin bir şəxsiyyət kimi formalaşmasında 3 mühüm amil sadalanıb. Birincisi genetik xüsusiyyətdir. Dədə-baba, gen. Ona görə məsumlarımız haradan evlənəcəyimiz haqqında çox tövsiyə ediblər. Məsələn, Peyğəmbər salavatullah buyurur ki, zibillikdə bitən güllərdən uzaq olun. Ya Rasulallah, zibillikdə bitən gül nədir? Dedi, əxlaqsız, tərbiyəsiz ailələrdə olan xanımlardan. Çox önəmli bir məsələdir və bunu da xüsusi olaraq qeyd edim ki, bu genetik məsələ son dövrlərə aiddir də. Biz orta məktəbdə oxumuşuq, biologiya dərsi keçərdik. O vaxtı bizə öyrədiblər ki, 1865-ci ildə Danimarka alimi kəşf eləyib ilk dəfə genetik xüsusiyyəti. Məsələn, noxud heç vaxtı lobya gətirməz, əncir heç vaxtı üzüm gətirməz və s. və ilaxır. Allah əzəldən müəyyən eləyib onların genetikasına nəsə qoyub. Amma ilk genetik məlumatı verən İmam Əli əleyhissalamdır. Məşhur mənbələrdə qeyd edilir ki, bir gün Bəsrə müharibəsinə gedərkən çayın sahilində orduya dincəlmək əmri verir, özü Zülfiqarı götürür, düşür çayın sahilinə, Zülfiqarı suya batırır, çıxarır, başlayır damcıları saymağa orada. Bu həm də İmam Əli əleyhissalamın müasir elmə verdiyi böyük töhfələrdən biridir. Soruşurlar, ya Əli, səni biz mənasız işlə məşğul olan görməmişik, bu nədir? Deyir, and olsun Allaha, məni dərk etsəydiniz, bu damcılardan elə şey düzəldərdim ki, bütün Məkkə və Mədinə işığa qərq olardı. Biz enerjini hardan alırıq sudan? Gəlirlər müharibədə, döyüşdə oğlu Məhəmməd Hənəfiyyə çox şücaətli şəxs olub. İmam Əlinin övladları içərisində Məhəmməd Hənəfiyyə haqqında nəql olunur ki, bir nəfər İmam Əliyə poladdan bir dəbilqə bağışlamışdı, geyim bağışlamışdı, zireh bağışlamışdı. İmam əleyhissalam geyindi, hər şey qaydasında gördü ki, o zireh biraz uzundur. İşarə qoydu, dedi bunu buradan kəsərsiniz. Rəvayət olunur ki, Məhəmməd Hənəfiyyə elə Həzrətin əynində kağızı cıran kimi o poladı cırır. Belə bir şücaətli şəxs olub. İmam Əli görür ki, bu Məhəmməd Hənəfiyyə döyüşə geri çəkilir. Yaxınlaşır ona, Zülfiqarın tiyəsi ilə döyəcləyir kürəyinə, deyir, bu qorxaqlıq sənə ana tərəfindən keçib. Bax, bu irsiyyət qanunudur. Bir kəlmə buyurur, qorxaqlıq sənə ana tərəfindən keçib, yəni döyüşə hara çəkilirsən geri. Ata tərəfində ki, məlumdur, Bəni Haşimdə qorxaq adam olmayıb. İmam Əlini təəssüflər olsun ki, dərk eləmədilər, başa düşmədilər. Bugünkü ümmətin belə bir rəzil vəziyyətinə düşməyinin də birinci səbəbi məhz o həzrətə qarşı olan münasibətlərdir.